Gəlsin qonaqlar. Yaxşı ki Sərxan var. Valla o olmayanda mənim açıq deyim də, yəni darıxıram. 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 Yo, indi bilirəm darıxıram mahnısı. Gözlərin üçün darıxıram mən, sözlərin üçün darıxıram mən. Darıxıram isti nəfəsin üçün, saçların üçün darıxıram mən. Bunu təzə yazmışsan. Bu ilk dəfə klipi də tapın ha, klipi də verəcəksiniz. İlk dəfə bizdə yayımlanır. Bəli. İlk dəfə bizdə yayınlanırsa, baxın. Çox sağ olun. Xoş qədəmə bir qardaş sayıram. Elə bilirəm ki, xoş qədəmə. Burada olanda o hiss eləyir də, valideynlər. Çox sağ olun. Valla, biz elə elə. İzləyirəm, televizordə görürəm, hər şəyə fikir verirəm. Mən səndən çox razıyam. Allah sizdən razı olsun. Görməzə, bilməzə, tanımamağıma. Amma səndən dağlar qədəri razıyam. Sən xoş qədəmin arxasında bir sən valideynlə qardaş kimi hərəkət eləyirsən. Çünki bilirsiniz nəyə? Mənim həmişə haqqıma giriləndə mənim valideynlərim çox üzülür. Təbii ki. Təbii ki, üzülürlər. Niyə üzülməsinlər ki? Evladın haqqına girilməz. Bilirsən, arada biz bir-birimizin bilmədən haqqına giririk. Bilmədən ola bilir, bilmədən də ola bilir ki, kimisə çörəyinə bahis olunur. Amma gərək düşünsünlər ki, bir adamın ya valideyni var, ya evladı var, ya ailəsi var. Biz gərək onu başa düşək. İnsanlar onu başa düşsünlər deməli, ki, ailə üzvləri var, onları üzmək olmaz. Hə, deməli, mənim haqqıma giriləndə mənim valideynlərim çox narahat olur. Mənim atam, anam çox, onlar, mən onların övladıyam. Onlar bilir ki, mən nəyi eləyə bilərəm, nəyi eləyə bilmərəm. Mən hətta baxmayaraq ki, belə deyək də, insanlar öz deyir ayranına turş demir. Mənim elə ailəmdə də elə insanlar var ki, mən onları səhvlərinə görə bağışlamamışam. Və bağışlamaq fikrim də yoxdur, mənim valideynlərim bilir ki, mən anama da, atama da həmişə deyirəm. Deyirəm ki, səhv olmaz. Düzdür. Olmaz. Bir də ki, mən Allah deyiləm. Hər hansı bir səhvi bir dəfə bağışlama olur. İkinci dəfə bağışlasa demək sənsən günahkar. Bəli. Ailəyə toxunan, namusa toxunan, çörəyə toxunan səhvləri isə elə birincidən bağışlanılmır. Bağışlanılmır. Yəni, mənim valideynlərimin Sərxana münasibəti bununla bağlıdır. Heç bir mən özdə ona qətişə, mən nəinki Sərxana, hamıya deyirəm ki, kimsə mənim haqqıma girəndə görürəm cavab yazıblar, deyirəm ki, sənə düşmənçilik eləməsinlər, çıxart o yazını, özü şahiddir, dəfələrlə demişəm, Sərxan onu poz, deyib bacım, mən onu öz fikrimdir yazıram, sən nəyə görə deyirsən? Bax, həmən məqamlarda, hamı qaçıb evində gizlənəndə, ay xoş qədəm olmayacaq deyəndə, Sərxan götürür açıq-açıq öz statuslarında yazır ki, bala, sən xoş qədəmə qarşı elədiyin səhvdir, haqqına girirsən, xoş qədəm kimdir, sən kimsən, yerini otuzdurur da. İndi düzdür, o adamlar oturacaq adamlar deyirlər, onlar oturmayacaq yerinə. İnşallah Allah özü böyükdür. Bəli. Allah otuzdursun. Bəndəni yıxa, bəndə kimisə yıxa bilməz. Yıxan Allahdır, quran Allahdır, ucaldan yaradan Allahdır, odur, ucaldan Allahdır. Çox təəssüf ki, maalesef ki, bir çox insanlar bunu dərk eləmir və Sərxan həmən anlarda ki, bizim mənim haqqıma girirlər, anam onun üçün deyir. Mənə demişdi bir dəfə ki, mənə bağlı, ona deyəcəm. Ondan da əlavə qurban olub, adam, boş şunu deyim sən, zaten mənə çox istəyir də, niyə qıskanırsan ki? Çox istəyir də, qız mənə çox istəyir də. Qısa bir aradan sonra davam edəcək. Məncə də.